Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Bugün yenə Azətlə bir ailə üçün maraqlı, bərəkətli bir yemək hazırlayıram. Bir də yenə maraqlı bir, ilk dəfə hazırladığım bir şirniyyatdır. Biz axıra qədər izləyin, inşallah ki, bəyənirsiniz. Bu sonra yeməyimiz demək kotletdir, amma fərqli yer kökü. Kartofu, soğanı, yumurta, un, demək ki, kəkli otusu, duzu, isti otu, sarı kök, çayını, soda, çörək arası, çox gözəl, dadlı bir kotlet eləyəcəm. Demək 500 qram dostlar ətdir, yarım kilo 500 qram soğandır, 1 kilo kartofdur, aradasa 350-400 qram da yer köküdür. Demək soğanı blenderdən keçirdim, amma kartofla yer kökünü ət maşından 2 dəfə keçirdim. Hər ikisini də suyunu yüzəkəm sıxdı. Demək Allaha qurban olun, ayın 30-cu günlən demək olar ki, artıq 7-8 gündə yağış kəsmir. Demə yağış başladı, yağımız içməz. Yağış kəsilib kəsildiniz.
Dostlar, demek uşaqlar suxarıyla yaxşı xoşlayır. Bir hissəsində elə çörək suxarısına batırıb edirəm. Dostlar, demək hazırladığım kotletdən 40 ədəd kotlet çıxdı. Yəni 39 dənə çıxdı bundan. Maşallah, pişəndən də yanına uşaqlar çörək arası yeyirlər. Dostlar, kahıdır, qonşu sağ olsun, həyətindəki lazım olanda verir. Bu vaxt biraz kahı çətin tapılır, çünki tez xarab olur deyə satışda da, yəni hər gün tapmaq olmur. Sindi mi?
Mesela bu da bir növ. Döner de gelir. Evet. Hamburger de gelir. Ne ters deseniz ev üsürü çöre yarası. Hazır katletten. Uşaqların böyle bilirsiniz ki sevimli, dadlı. En sevdiği yedir. Buraya götürmeyeceğiz. Sıkı dursun. Pis de değil. O yüzünü kızarttı. O gün oldaydı. Elini tut onu. Aşağı sokun, sokun. Yağış altında. Yağışım o zaman bir gün ne var ya? Bir gün olsa da yağış. Yağın gününde de içeride çıkmışlar. Dostlar göz aklınızı halal edin. Hazırlayan herkese hoş olsun. Şimdi katlet bilirsiniz ki her yerde şimdi herkes evde hazırlayıp hem isriyi tertibi hem de böyle çöre yarası her şey içinde olanda tatlı olur, lezzetli olur. Hem de Hasan doğur demek de salatı önemli. Her bir şey içindedir. Hazırlayın. Size de hoş olsun. Like edip abone olmayı unutmayın dostlar. İnşallah ki like edip abone olsanız kanalımız ilerli geçer. Daha da güzel destekler. İnşallah sizinle. Dostlar, indi şirniyatımızı hazırlayırıq. Şirniyatımız da ilk dəfə kanalımızda yenə hazırlanır. Çox dadlı bu xəmirdən həm şirniyat, həm söyüq qarayenaltı eləmək olar. Bir növdə qat-qat xəmiri xatırladır, amma tamamilə fərqli bir resepi. Xanımlar sual verirlər ki, niyə resepi videonun alt bölümündə yazmışsan? Valla, vaxt edə bilmirik, çünki biz hər dildə tərcüm etdiyimizə görə, geri hər dildə də onu yazasan, vaxtı olur. İnşallah indi uşaqlar məktəb qutarandan sonra onu Elgün yazır. İnşallah ki yazarıq. Ona görə mən izahlı dəqiqliyi ilə başa salıram. Siz sadəcə olaraq videonu axıra qədər izləmişsiniz. Səbirsiz deyirin, yığdırırsınız. Ona görə də reseplərdən məlumatınız olunur. Bizi resep demək bölümündə dəqiqliyi ilə izləyin. Aydınlıqla hər bir şey başa salır. İndi bizə lazım olacaq. Demek qazlı su haradasa 250 qram 3 xörək qaşığı alma və ya üzüm sirkəsi yoxdursa limon şirəsi limon suyu yarım çay qaşığı duz 1 yumurtanın ağı sarısı üzəri üçün 1 armudu səkən duru yağ arasını yağlamaq üçün 200 qram kərə yağı 4 stəkan və ya 4 stəkan yarım yenə onun kalitəsindən asılıdır un lazımdır.
Hələlik 4 stəkan tökürəm. Yəni azlıq eləsə yarım stəkanımı da əlavə edəcəm. Bismillah. Dostlar, yarım stəkan yox, haradasa təxmini 2 xörək qaşığı əlavə edirəm. Yəni yarım stəkan töksək çox olar. Baxın dostlar, demək resepimizə 4 stəkan 2 xörək qaşığı un getdi. Nə artıq olmasın, nə əksik olmasın. Belə olmalıdır. Yəni yenə onu hər dəfə qeyd edirəm, qaydasından asılıdır. Xəmir yoğurduqdan sonra taxtanın üzərində xəmiri tam yetişdiririk. Xəmiri 3 eyni hissəyə bölürük. Bir 15 dəqiqə xəmir dinlənsin, sonra başlayırıq yaymağa. Dostlar, demək bazardığımız qədər kündəmizi nazik yayırıq. Demək, yağı da ev temperaturunda yaxşı yumşaldırıq. Baxın, belə yumşaq olmalıdır. Yağdan hər tərəfində xəmiri eyni çəkirik. Thank you.
Demek ikinci, birinci yaydığım bu katlamanı koyuruq. İkinci yaydığımız yağlı xəmirin arasına. Üzürlü sayını əlimdən eləyirəm bunu. Yəni bıçaqla da etmək olar. Bıçaqla edəndə xəmiri belə zırır. Ona görə məcburi əllə edirəm. Onsuz yağ yumşaqdır. Əllə edəndə daha rahat hər hissəsinə yayılır. Sonuncu kündəmiz idi. Qoyuruq indi soyuducuya. 35-40 dəqiqə buzluqda saxlayırıq. Yəni bunu belə vəziyyətdə hazırlayıb bir ayda saxlamaq mümkündür. Nə vaxt istəsəniz çıxarıb pişirə bilərsiniz. Aslında qatlarını göstereyim. Çok güzel bilinir qatları. İnşallah ki şirniyyat da güzel alınır. İçilikdə nə istəsəniz, yani ətli etsəz, ətinə və ya tuvaruqla eləyə bilərsiniz, pendirlə eləyə bilərsiniz. İndi mən demək hazır qoz ləpəsini çəkilmişi var idi, şəkərə qatılmış. İndi buna bir yumurtanın ağını qatacağım, sarısını da üzərinə. Bir dənə sarımız var idi xəmirdən, amma yenə əlavə edirəm. Yarısını bu qarışımla
bir 5-6 dənəsində qatlaşdırılmış malaka ilə yeyəcəm. Gözəl, baxın, qatlar necə gözəl açılıb, çox gözəl, yüngül, gözəl bir şirniyyatdır.